Şimal-Qərb turizm marşrutu üzrə mediaturdayıq. Dayandığımız ilk məkan isə Şamaxıda bu marşrut xəttinin təqdimat layihəsinin bizə təqdimatı ilə bağlı oldu. Qeyd edim ki, Şimal-Qərb turizm marşrutu 6 rayonun ərazisindən keçir və buna görə də bu ərazilərdə təmir, tikinti və bərpa işlərinin görülməsi nəzərdə tutulub. Qeyd edim ki, layihə çərçivəsində 400 məkana baxış keçirilib, 280 məkanın layihələndirilməsinə və onların yenidən qurulmasına və texniki baxımından yenidən işlənməsinə qərar verilib. 108 məkan isə yol kənarlarında qanunsuz yerləşdiyinə görə onların ümumiyyətlə yol kənarlarından uzaqlaşdırılması ilə bağlı işlər görülüb. Qeyd edim ki, burada bir sıra abadlıq və daxili və xarici turistlərin bu məkanlardan keçdiyinə görə məhz bu ərazilərdə yol kənarlarında istər istirahət, turizm məkanları, hətta dayanacaqların belə təmir və bərpası işlərin görülməsi nəzərdə tutulub. Layihə ilə bağlı ətraflı məlumatı isə bizə layihə rəhbəri Nizami Qasımov bizə məlumat verəcək. Xoş gördük Nizami müəllim. Xoş gördük sizə, bütün medianı salamlayıram. Bu Şimal-Qərb marşrutu üzrə hardasa 2020-ci ildə pandemiya dövründə biz işə start verdik. Artıq işin böyük həzmi bitibdi, 150 obyekt tam istifadəyə verilibdi. Digər yerdə qalan işlərdə hardasa 120 obyektində işlər gedir. Ümumən 6 rayon bu Abşeron, Binəqədi, Qobustan, Şamaxı, İsmaili və Ağsu rayonları üzrə əsas marşrut üzrə 400 obyektə baxış keçirilibdi. Həm Dövlət Turizm Agentliyi, sonra rayon icra hakimiyyət orqanları, Təbii Sərbətlər və Ekoloji Nazirliyi, Azərbaycan Avtomobil Yollar Agentliyindən bir yerdə baxış keçirilmişdir. 400 obyektdən 270-i müsbət rəy verilib və layihələndirilməsinə start verilibdir. Yerdə qalan 130 obyekt isə həm yararsız, həm sənədsiz olduğuna görə götürülüb və yaxud da digər yerlərə köçürülmüşdür. Hal-hazırda bayaqlar dedim isə 150 obyekt artıq tam istifadə veribdir. Qarşısında durdurmuş bu obyektə, yəqin Şamax rayonunda olanlar vardır. Əvvəlki vaxtı necə idi, indi necə idi. Önəmli cəhəti də odur ki, layihələr bizim tərəfimizdən təminatlı olaraq vətəndaşlara verilibdir. Amma sahibkarlar özləri eləyibdir. Bu da bircə maarifləndirmə və bircə işin sayəsində ərsəyə gəlibdir. Bildiyimizə görə siz tərəfdən Dövlət Turizm Agentliyi tərəfindən bir sıra dəstək tədbirləri də görülür. Bu barədə istəyərdim ətraflı danışaq. Bəli, düz buyurursunuz. Biz demək obyektlərə baxış keçiriləndə obyektlər içərisində həm 1-ci Qarabağ müharibəsi əhliləri, həm imkansız sahibkarlar, həm də müəyyən məsələ qüsurları olan obyektlər oldu ki, biz qərar verdik ki, Dövlət Turizm Agentliyi bunlara dəstək olsun. Bunların içində həm də kim böyük investisiya qoymuşsa, onlar da nəzərə alınır. Və bu yol boyu, bəlkə də gördünüz, ən böyük önəmli kəsb edən odur ki, yol boyu 30-a yaxın sanitar qovşaq ərsəyə gətirdi. Ondan sonra söhbətkarlar, yəni besedkalar təqdim oldu sahibkarlara. Skamyalar, stollar, mətbəx, mangal, beləncənə yerlər tikildi, insanlara təqdim olundu ki, turistlərə də maraqlısı, həm də həmin adamın, həmin sahibkarın imkanı olmadı. Ona görə də bizim tərəfimizdə dəstək formasında bu əmlaklar verildi. Bir də bir böyük bir işi gördük bu yol marşrutu üzrə, yol nişanları və reklam lövhələri. Bildiyimiz kimi reklam lövhələri də artıq çox köhnəlmişdi, həm də ki, biraz yorucuydu, yeni yanaşma lazım idi. Və biz daha müasir konseptdə reklam və yol nişanlarını təqdim elədi və onun böyük bir hissəsi qoyulubdur. Və müsbət də qarşılanır. Çox sağ olun, ətraflı məlumat üçün təşəkkürümüzü bildiririk. Qeyd edim ki, bizim isə media turumuz davam edir. Bizi qarşıda Lahıç turu gözləyir. Orada miskərlik və xalçaçılıqla bağlı masterklasslar keçiriləcək. Hələlik isə bizim çatdıracağımız bunlar idi. Realda qalın.